axşamınız xeyir. Aprel ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağıntılı keçəcəyi bildirilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə havanın yağıntılı olacağı bildirilir. Temperatur gecə 1-6 dərəcə isti, gündüz 15-20 dərəcə olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında ara bir yağış, bəzi yerlərdə qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 0-5 dərəcə şaxda, gündüz 3-8 dərəcə isti olacaq. Qarabağ və Qərb zonasında ara bir yağış, bəzi yerlərdə qar yağacağı gözlənilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında axşama doğru bəzi yerlərdə yağış yağacağı bildirilir. Qərb küləyi əsəcək. Sinoptiklər gecə 6-9 dərəcə, gündüz 13-18 dərəcə isti olacağını vəd edirlər. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şaburan, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında bəzi yerlərdə yağış yağacağı gözlənilir. Temperatur gecə 2-6 dərəcə, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 3-7 dərəcə şaxda, gündüz 2-5 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında havanın əsasən yağmursuz olacağı ehtimal olunur. Səhər bəzi yerlərdə duman çiskin olacaq. Termometrlər gecə 5-10 dərəcə istini, gündüz 15-20 dərəcəni göstərəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara rayonlarında havanın ara bir tutulacağı, axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Hərarət gecə 5-7 dərəcə, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 2-4 dərəcə şaxda, gündüz 2-5 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi axşam ara bir güclənəcək. Havanın temperaturu gecə 6-9 dərəcə, gündüz 13-18 dərəcə isti olacaq. Gəncədə havanın yağıntılı olacağı ehtimal olunur. Qərb küləyi əsəcək. Temperatur gecə 6-9 dərəcə isti, gündüz 13-18 dərəcə olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Sağlamlığınız üçün vaxtınızı ailənizlə keçirin. Çünki həyat evdədir. Sağ olun, salamat qalın.